Gələcəkdə paytaxt ərazisində 12 mərtəbəli binaların sayının daha da artırılması nəzərdə tutulur. Mütəxəssislər Bakı üçün 12 mərtəbəli binaların tikilməsinin daha məqsədə uyğun olduğunu hesab edirlər. Hündür mərtəbəli binalarda daha çox insan yaşayır və bu insanlar təbii ki, binadan aşağı düşüb bunun bir uşaqların oynamaq yeri, insanların maşınlarının parkovka yeri, bir yaşıllıq zonası olmalıdır ki, yəni yaşayışçıların sayına uyğun bu da onunla tənzimlənir. Yüksək mərtəbəlidə çox insan yaşayır, az mərtəbələrdə az insan yaşayır. Yəni 12 mərtəbə bir deyək ki, normal bir rəqəmdir ki, bununla bu baş planını quran zaman şəhərin buna riayət etmək olar. Paytaxtın seismik zona olduğu da nəzərdən qaçırılmamalıdır. 12 mərtəbəli yaşayış binaları zəlzələyə daha davamlı ola bilər, nəinki 16, 17, 22 mərtəbəli binalar. Bu fikirlər də mütəxəssislərə məxsusdur. Bakı 8.2 bal seismik zonadadır. Yəni Bakıda zəlzələ ehtimalı böyükdür. Bir də şəhərin ümumi memarlıq ansamblı var ki, deyək ki, bizim Bakıda 12 mərtəbəli binalar çoxdur. Haradasa göydələnlərin olması, 1-2 dənə deyək ki, böyük ofis binaları, inzibati binalar bu qəbul ediləndir. Amma binaların göydələnlərə, yaşayış binaları çevrilməsi şəhərin ümumi memarlıq ansamblını körür.